Viyana'da keçirilən mədəniyyətlərarası bağlılığın uzun gecələri mədəniyyət həftəsi çərçivəsində Azərbaycana həsr olunan bədii axşam təşkil olunub. Azərbaycan Mədəniyyət Mərkəzində təşkil olunmuş tədbiri mərkəzin rəhbəri Leyla Gasimova açıb. O, mədəniyyətlərarası əlaqələrin inkişafına töhfə verən bu cür tədbirlərin qarşılıqlı münasibətləri inkişaf etdirdiyini, mədəni və incəsənət əlaqələrinin inkişafının dinc birgə yaşayış üçün ən uğurlu vasitələr olduğunu qeyd edib. Tədbirin həm təşkilatçısı Beynəlxalq Mədəni Müxtəliflik Təşkilatının rəhbəri Yusif Palac uğurlu əməkdaş Başlığa görə Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbərinə təşəkkür edib. Beynəlxalq qurumun mədəniyyətlərarası dialoqun inkişafı üçün keçirdiyi layihələrə Azərbaycanın töhfəsini yüksək qiymətləndirib. Sonra tədbir iştirakçılarına Azərbaycanlı rəssam və heykəltaraş Elvin Nabizadənin Lost Land video installasiyası təqdim olunub. Azərbaycanda multikulturalizm ili çərçivəsində ərsəyə gələn və Azərbaycanda məskunlaşmış etnik qruplara həsr olunan Bir Günəş Altında sənədli filmi nümayiş edilib. Azərbaycan Dövlət Rəqs Ansamblının solistlərinin ifasında Azərbaycan Musiqi nümunələri ifa olunub. Sevda Cəfərova, İrgün Niftəli, Əfqan Poladlı, AzerTAC, Viyana.